Salam əziz uşaqlar. Bugünkü mövzumuz debatlar və müzakirələrlə bağlıdır. Və aktual olan məsələ debatlarda və müzakirələrdə fikrimizi necə əsaslandırmalıyıq. Bildiyiniz kimi debat və müzakirə çox vacib bir strategiyadır. Bu insanın bir çox bacarıqlarını formalaşdırılır. Və formalaşdırılan bacarıqları sizə əgər sadalasaq, siz görəcəksiniz ki, debat və müzakirədə iştirak etmək bu sizin üçün nə qədər faydalıdır. Debat və müzakirə zamanı sizlərdə tənqidi təfəkkür, təşkilatçılıq bacarığı, natiqliyi bacarığı, dinləmə mədəniyyəti, fikir əsaslandırma bacarığı, vətəndaşlıq kompetensiyası, insanı sizi dinləyəni və yaxud oxuyanı inandırma bacarığı, mücərrəd təfəkkür, sual tərtib etmək bacarığı, qeyd götürmək bacarığı, əməkdaşlıq bacarığı və müzakirə mədəniyyəti formalaşır. Bu, hələ sizdə formalaşan bacarıqların bir hissəsidir. Əgər siz bu debat və müzakirənin sizin üçün nə qədər faydalı olduğunu bilsəniz, debat və müzakirədə iştirak etməyə həmişə həvəsli olarsınız. Debat və müzakirə necə keçirilir? Yəqin ki, siz sinifdə və yaxud sinif otağından kənarda müxtəlif debatlarda və ya müzakirələrdə iştirak etmisiniz. Sizə əvvəlcədən debat mövzuları verilə bilər ki, siz bunun üçün əvvəlcədən hazırlıq aparırsınız, həmin mövzu ilə bağlı olaraq araşdırma aparırsınız, müxtəlif informasiya əldə edirsiniz və öz münasibətinizi formalaşdırırsınız. Və bundan əlavə, siz hazırlıqsız şəkildə də müxtəlif debatlara və müzakirələrə cəlb edilə bilərsiniz. Bu zaman sizin köhnə bilikləriniz və sizin özünüzün münasibətiniz, tənqidi təfəkkürünüz sizə fikir bildirməyə kömək edəcək. Adətən debat və müzakirələr zamanı hansı qaydalardan istifadə olunur? Debatlarda bir komanda təsdiq, digərisi təkzib argumentləri hazırlayır. Çıxış edən tərəflər üçün mütləq vaxt reqlamenti qoyulur və çıxış edən tərəf bu reqlamentə riayət etməlidir. Siz danışarkən fikrinizi aydın və dəqiq ifadə etməyə çalışmalısınız. Danışan sizi diqqətlə dinləməlidir və qeydlər götürməlidir. Eyni zamanda siz də kimisə dinləyirsinizsə, ona diqqətlə qulaq asmalı, özünüzdə qeydlər aparmalısınız. Danışarkən bədən dilindən məqsəd yönlü şəkildə istifadə etmək lazımdır və dinlənilən fikrə diqqətlə qulaq asandan sonra sizə qaranlıq qalan məsələlər barədə müxtəlif suallar hazırlamalısınız. Eyni zamanda siz çıxış edərkən qarşınızdakı oponentin suallarından onun yanaşmasını artıq müəyyənləşdirməyi də bacarmalısınız. Şagirdlər üçün maraqlı olan bir neçə debat mövzularına diqqət yetirək. Şagirdlər məktəbə-məktəbli formasında gəlməlidirlər. Uşaqların yataq otağında televizor olmalıdır. Velosiped sürəndə başa qoruyucu papaq taxmaq lazımdır. Şagirdlərin çoxu səhər yatmağı sevdiyi üçün məktəbin 2 saat gec başlaması daha məqsədə uyğundur. Çaqqız çeynəməyi ictimai yerlərdə qadağan etmək lazımdır. Yeni dərmanların test edilməsi üçün alimlərə heyvanlardan istifadə olunmasına icazə verilməlidir. Uşaqlara müəyyən qədər xərclik verilməlidir və bu xərcliyi sərbəst şəkildə xərcləməyə onlara icazə verilməlidir. Gördüyünüz kimi, sizə təqdim olunan debat mövzularının hər birinə öz münasibətinizi bildirə bilərsiniz. Bunun üçün siz təsdiq və ya təqzib argumentlərindən istifadə edə bilərsiniz. Gəlin debatlarda fikrimizi necə əsaslandırmalıyıq, bununla da tanış olaq. Məsələn, sizə bir mövzu təqdim edilmişdir. Şagirdlərin çoxu səhər yatmağı sevdiyi üçün məktəbin 2 saat gec başlaması daha məqsədə uyğundur. Siz bu fikri təsdiq etmək üçün də argument gətirməlisiniz və təqzib etmək üçün də argument gətirməlisiniz. Biz hansı təsdiq argumentini gətirə bilərik? Əgər məktəb gec başlasa, şagirdlər yuxularını alıb dərsə gələrlər və bu onların iş qabiliyyətini daha da artırar. Ona görə məktəbin 2 saat gec başlaması daha yaxşı olar. Bu, mövzunu təsdiq edən təsdiq argumentidir. Təkzib argumenti isə, məktəbin 2 saat gec başlaması məqsədə uyğun deyil. Şagird axşam tez yatsa yuxusunu alar və dərsə gümrah gələr. Dərslərin gec başlaması gec də bitməsi ilə nəticələnəcək. Həm də səhərlər insanın zəkası daha aydın olduğu üçün dərslərin daha səmərli olmasına şərait yaradır. Gördüyünüz kimi, eyni fikrə biz 2 argument gətirdik. Gətirdiyimiz argumentlərlə birində biz həmin fikri təsdiq edirdik, digərində isə təkzib edirdik. Əziz uşaqlar, hər hansı bir fikrə mütləq şəkildə özünüzdə fikir formalaşdırın və bu fikri əsaslandırmaq üçün argumentlər tapmağı öyrənin.
Təşəkkür edirik. Bugünlük bu qədər.